Bugün 1 iyundu ve ben düşündüm ki bugün Dənizərəgili çölə çıxardım. Ve çok ağıllı insanlar kimi günün altıyla yeriyirik. Hava da dəhşət istidir. Ya dik çəkir ya düyməni basmır. Grupla ya da ki sade olarak yenilebilecek bir kombin diye düşünüyorum. Telefonu bakmaya mı gelmişik bura falan? Siz burada yaşanan vəziyyəti görməliydiniz. Benlik değil. Hello, necəsiniz? Ümid edirəm ki, hər biriniz çox yaxşısınız. Bugün 1 iyundu və mən düşündüm ki, bugün Dənizərəgili çölə çıxardım. Bir də şəhərdə gəzək və dedim ki, niyə də siz məndən gəlməyəsiniz? Orada fərqli şeylər görsək, niyə də siz də görməyəsiniz? Ona görə hazırlaşırıq və yola çıxırıq. Gəlsən. Hava da dəhşət istidir. Ay mənimkilər. Ben burada duran çəkə belə. Və biz yəni çox ağıllı insanlar kimi günün altıyla yeriyirik. Allah'tan güneş gəlmək düz tutursan. Of, ilk əvvəl planımız fərqli idi. Gedək gəzək, şəkil falan çəkdirək. Ondan sonra yemək yeyək. Bəli, havaya çıxmadan öncə idi. Deməli, hal-hazırda biz Kudoya gəldik. Yəni sifarişlərimizi verdik. Videolarımızı çəkəcəyik. Yəni bizim Instagramdan və TikTokdan izləməyi unutmayın qəti şəkildə. Üçlü menyudan sifariş verdik. Çox qəşəngdir. Mən bir dəfə yemişəm, iradə ilə onları. Sadəcə istəyən Dənizərəgilə söz vermişdim. Bizim onlara gətirim. Burada göstərim onlara. Yenə də sizlərlə bir yerdə, daha doğrusu Dənizərəgilə birlərlə fikirlərimizi bölüşəcəyik. Dəniz xanım, heyecan varmı? Var. Evet. Yəni bunu uzun müddətdir gözləyirik. İndi orada görüşəcəyik, düzdür? Dəniz vəziyyət. Mesela ışıqdan çok pis düşür ha. Bu taraf düşür. Çıxardıq, düzdür. Beğendin mi? Evet. Ümumi bilgiler deyəksə toplam 30 manat pul verdik. Bence çok qəşəng, toyuq idi hər şey və amma bir tərəfdən biz şeyi də eləmək üçün elədik. İnsanlar çəkməyək. Yenə parfümlər. Deməli bu çox qəşəngdir. Niyəsə limon ama çiçək. Məncə çox qəşəngdir. Alıp bir prob eləyə bilərsiniz. Dəniz? Ben bilmiyorum. Bayaqdan bəri ancaq video çəkməyə çalışır. Ya dik çəkir, ya düyməni basmır. iPhone güzelim. iPhone. Bak bu tam yani altına cins giyinilir. Ya cropla ya da ki sade olarak giyinilebilecek bir kombin diye düşünüyorum. İçine de bu. 90 lira. Yok geçen. Geçeydi koyun yere hanım. Bunların istekləriyle Dənizərəgilin günüdür bugün. Ona göre bugün onlara özel bir limonat alındı. Bence bu limonat yerini birçoğunuz bilirsiniz ama bilmediğiniz halde göstereceğim size harcadı ya da yazarım altına. Sahil taraftan Malkan bağımdan geldikten sonra haradı Derya? Sol tərəfdə bir yerdir. Bugün 1 iyunlu deyil. Hər tərəfdə uşaqlar var və çox şirindirlər. Dəniz az qalsın bir ikisini qaçırdırdı. Çox balaca olanlar şirindir yəni. O qədər bastırıqdır ki, amma o qədər hoşuma gəlir ki, uşaqlarla nə var gəldi. Hər tərəfdə uşaqlar var. Yəni Luna Park var və insanlar çox xoşbəxt görünür. O qədər xoşbəxtəm ki, insanlar belə görəndə daha doğrusu. Benim telefonla işim bittiği için Dənizərəgilin üstüne geçtim. Sağ olsun. O insanlar var ya, telefonla işleri bitir. Ama siz de telefona çok baktınız falan. Telefonu bakmaya mı gelmişik bura falan diyenlerden oldum. Ama həvə. Hava çok qəşəngdir. Təbiət çox qəşəngdir. Təbiət. Ama həqiqətən çox qəşəng. Mən sakitcikdə oturub baxanda bəzən okey, qəşəng olduğunu anlayıram.
Hiç yaşamadım. 15 ildir yaşayır. Həyatımda bunları bu qədər basırıq və maraqlı görməmişim. Çünki bizim uşaqlığımızda dəniz və dəryagil olmadığı üçün necə basa-basa ola biləcəyini görməyiblər. Uşaqlığımız dediyi də yəni təxminən bir 17 il, 15 il falan qalır. Ya da indi falan. Nəysə. Herkese ikinci gündən salamlar. Deməli biz ailəlikcə ani bir şəkildə qərar verdik ki, bəs rayona gedək, bu 4 günlük Qurban Bayramını dəyərləndirək və rayona gedəcəyik. Ani bir şəkildə olduğu üçün bəzi əksikliklər var. Onları tamamlamaq istəyirəm, bəzi şeylər almaq istəyirəm. Məncə yəni sadəcə istəyirəm deyilirəm. Çox ani olduğu üçün videonun bu hissəsində ümumiyyətlə sizi də özümlə aparmaq istərdim. Ona görə nələr almayacağam, nələr önəmlidir, nələr önəmli deyil falan bir yerdə danışarıq və istədim ki, siz də məndən olasınız. İndi isə gedirik İradə ilə görüşməyə və alış-verişə başlamağa. Los Angeles. Angeles amma. Ona görə bunu alıram. Da başqa nə alacağam onu bilmirəm hal-hazırda. Buna bakar mısın? Çok geçenkti. Bir de bu da geçenkti. Bunu da göstereyim. Bu da görüntü olarak çok geçenkti. Ama Peki yaxınlaşdırabilmədim. telefon yakınlaştı. Böyle. Nigar alırsan bunu? Bilmiyorum. Nigar gəlsənə Barbie alaq. Bence alınabilir. Neçədir? 7.90. Yaxşı. Bence de. Ama yani ben bunu hara taşıyacağım. Hiç gün bakmayacağım. Bunun şeyi var, ipi var içinde. Bunları, aha bunun eli var bak şey. Bunlar şimdi gördüm. İnce Nigar'ın gizlin çəkilişini yiyeceğiz. Devam edelim çəkilişlərə. O kadar geçenk oyunlar var ki. Mesela bunlar. Bəziləri tabii ki yaşları böyükdür ama ümumi olarak çok geçenkdir. Game of Thrones var mesela üçün. Ya da Risk It or Drink It var. Bu. Ama bəzilərinin yaşları həqiqətən yuxarıdır. Mesela bu en yakın dostunu tanıyırsan mı? Kim bir şeydi? Çok geçenkdir. Geldi gözümün nuru. Yaxşıdır. Bu çok teşekkür görünür. Benimki Ice Rush ve Çok şirindir. Mocha. Yani şirin sevmiyorsa almayalım. Ben şirin sevmiyorum. Yeni ben prova edeceğim tabii ki onun için. Ben de buradan. Çok şirinim. Yine de Ama seninki de güzelim. raftı yani bu. Standart bildiğimiz raf. Ama sen bak ben beğendim. Normalde hiç sevmişim. Ya ben buranı çok beğendim. Adı Madelin'di ve qiymətlər həqiqətən qiymətlər çox münasibdir. Təsəvvür edin Ice Rush bu ölçünü, yəni small neçə aldıq? 5.50-yə mən aldım. 6 manat. 6 manata da bu. Artıq daimi müştərisi oldum. Alta yazacağım onsuz da harada deyə. Təbii ki, təəccüblənmirik. Gözləyirdik düzdür. Siz burada yaşanan vəziyyəti görməliydiniz. Benlik değil. Yox, mən özüm elədim və kofein yarısı getdi. O qədər çox təriflədim ki, öz gözüm dəydi ya da kimisə gözü dəydi, bilmirəm. Amma çox pis utandım, həqiqətən çox pis utandım yəni, qıpqırmızı. Burada qırmızı şey var, ondan fərqsizəm yəni. Heyecanım, gerginim. Söz ol.